Türkiyəli məşhurlar bugün ölkədə keçirilən prezident və parlament seçkilərində səs veriblər. Onların arasında Hadisə, Özcan Dəniz, Yalın, Mustafa Ceceli, Fərhad Göçər, Sərən Sərəngil, İrəm Derici və digərləri var. Türkiyədə hazırda prezident və parlament seçkiləri davam edir. İnsanlar seçki məntəqələrinə gələrək səs vermə hüquqlarından istifadə edirlər. Ölkənin müxtəlif yerlərində sağlamlıq problemləri olmalarına baxmayaraq, səs vermək üçün məntəqələrə gələnlər xüsusi diqqət çəkib. Sosial şəbəkələrdə yayılan görüntülərdən sözü gedən şəxslərin seçki prosesinə biganə qalmadıqlarını görmək mümkündür. Belə ki, Şanlıurfa şəhərində oksigen balonundan asılı yaşayan bir qadın səs vermək üçün oğlunun köməkliyi ilə məntəqəyə gəlib və seçki hüququndan istifadə edib. Bununla yanaşı hərəkət etməkdə çətinlik çəkən bir neçə nəfər seçici məntəqəsinə xərəkdə gətirilib. Bu şəxslərdən biri də Eskişəhirdə yaşayan 87 yaşlı Mustafa Uzundu. O, təcili yardım avtomobili ilə seçki məntəqəsinin qurulduğu məktəbə gedib. Zonguldakda 110 yaşlı Safiyə Kurtoğlu səhhətinin yaxşı olmamasına baxmayaraq, ailəsinin yardımı ilə səs vermədə iştirak edib. Səs vermə prosesi zamanı seçkiyə gedən vətəndaşların maraqlı görüntüləri yayılıb. Belə ki, Adıyaman'da üzərində Prezident Erdoğan'ın şəkli olan şal geyinən qadın səs vermə kabinəsinə buraxılmayıb. Sosial mediada yayılan görüntü müzakirələrə səbəb olub. Qeyd edək ki, prezident postu uğrunda 3 namizəd mübarizə aparır. Bunlar Cümhur İttifaqının namizədi, Hakim Ədalət və İnkişaf Partiyasının sədri, hazırki prezident Rəcəb Tayyib Erdoğan, Türkiyə müxalifətinin vahid namizədi, Cümhuriyyət Xalq Partiyasının sədri Kemal Kılıçdaroğlu və Ata İttifaqının namizədi Sinan Oğandır. Prezident seçkilərinin birinci turu zamanı namizədlərin heç biri 50%-dən çox səs toplaya bilməsə, mayın 28-də səs vermənin ikinci turu baş tutacaq. Bununla yanaşı seçkilərdə 24 partiya və 151 müstəqil namizəd iştirak edir.